Dekabrın 24-də Bakıda Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə Yeni Hədəflər naminə mövzusunda konferans işə başlayıb. Konferansda dövlət və hökumət rəsmiləri, deputatlar, ictimaiyyətin nümayəndələri iştirak edirlər. Başnazirin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini icra katibi Əli Əhmədov konferansı açaraq başa çatmaqda olan bu ildə tariximizə yazılan mühüm hadisələrin yaşandığını qeyd edib. Başnazirin müavini belə hadisələrdən birinin ölkəmizdə keçirilən parlament seçkiləri olduğunu vurğulayıb. Bildirib ki, bu seçkilərdə yenə də qələbə qazandı. Bu qələbənin əsasında xalqın Yeni Azərbaycan Partiyasının sədri, Prezident İlham Əliyevə sevgisi, onun siyasətini dəstəkləməsi, dövlətimizin başçısının cəmiyyətdə yüksək siyasi reytingi dayanır. Təbii ki, burada yapın namizədlərinin hər birinin siyasi nüfuzunun da öz təsiri var. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə çıxış edərək bildirib ki, Prezident İlham Əliyevin 10 ildən artıq müddətdə həyata keçirdiyi ardıcıl və məqsədyönlü siyasət nəticəsində Azərbaycanın beynəlxalq aləmdə strateji mövqeləri möhkəmlənib, ölkəmiz regionun lider dövlətinə çevrilib. Kənd Təsərrüfatı Naziri Heydər Əsədov çıxışında son 2 ildə aqrar sahədə görülən işlərdən və əldə olunan nailiyyətlərdən danışıb. Bildirib ki, son 2 ildə bu sahədə görülən işlərin əsas hədəfini həmin sektora dövlət dəstəyinin artırılması ilə xarakterizə etmək olar. Sevda Cəfərova, Elvin Mövsümov, Vüsal Vidadoğlu, Nail Babayev, Azərtac.